Abşeron suvarma sistemleri idarəsi tərəfindən hədəf olaraq gələcəkdə suvarılan torpaqların sahəsinin 22 min hektara çatdırılması nəzərdə tutulur. Hazırda isə 18 min hektar ərazi suvarılır. Ərazilər Abşeron magistral kanalı vasitəsilə suvarılır. Eyni zamanda həm magistral kanal üzərində, həm də təsərrüfatlar kanalı üzərində 113 ədəd hidrotexniki qurğular var. 2002-ci ildə bu kanal vasitəsilə ümumilikdə cəmi cümlətəni Abşeron suvarma sistemlər İdarəsi 5000 hektar ərazini suvarırdı. İl bə il günün səviyyəsində işlərimiz quruldu və nasos kanallar hissəli qaydada təmir olunaraq və əkin sahələri, melorasiya və irrigasiya işləri görülərək yararlı vəziyyətə gətirildi və hektarlar artmağa başladı. Abşeron yarımadasında zəfəran, badam, zeytun əkilir. Onların suvarılmasında problem yaranmasın deyə kanallarda mütəmadi olaraq lildən təmizləmə işləri aparılır. Ancaq təmizlik apararkən kanallarda vətəndaşların atdığı tullantılara da rast gəlinir. Bu isə suvarma sistemləri idarəsinin əməkdaşlarının işini bir qədər də çətinləşdirir. Bir məsələ bizi çox ağrıdır və işimizdə çox böyük problemlər yaradır. O baxımdan kanalda mənşəyə məlum olmayan camaq deyilən bir ot var. Hal-hazırda görürsünüz ki, o camağı kanaldan camağın əmələ gələn vaxtıdır. Suyun sürətini azaldır. Amma onun öhdəsindən idarə olaraq biz gəlirik. Lakin ağırlı yerimizdən biri odur ki, Abşeron magistral kanalı 4 rayonun ərazisindən keçir. Yəni bu 4 rayonun ərazisində əhalinin sıx məskunlaşdığı bir ərazidir və o ərazidə yaşayan insanlar məişət tullantılarını birbaşa kanala atır. İl boyu deməli kanal 2 dəfə lildən təmizləmə işləri aparılır. Keçən illərə baxanda, əvvəlki illərə baxanda nisbətən bu il yaxşı olacaq, getdikcə də daha gözəl olacaq. İnşallah məhsuldarlıq da gözlənilir. Suvarma ilə bağlı hər şey qaydasında olduğu üçün məhsuldarlıq da daha yüksək olacaq. Fermerlər bildirdilər ki, suvarma yaxşılaşdıqca zəfəran, badam, zeytun kimi bitkilərin əkilməsinə maraq artacaq. Bu da Abşeronun nemətlərinin dünya bazarında daha da məşhurlaşması deməkdir.